Gözəl insanlar gəldik, zimin ikinci günləri keçirdirlər, belə pivə də salırlar burada. İşığı ustanın gözünə heç vaxt vurma, yaxşı. Səbirləşir. Təzə bir maşın gəlib, onu da çəkəcəyik. Qulaqlarınızı tutun, indi güclü səs gəlir. Qabaq bir gün evə gedəndə görürəm ki, benzin gəlir məndən. Artıq ehtiyat hissələri alınıb, buradadırlar. Yeni starter, filtr, kabel, əyləc mayesi, lampalar. Bunun adı nə idi Ələkbər? Master reləsi. Relə, hə. Dinamo reləsi. İpli şlanglar. Qasılam, avtomobili qaldıraq, başlayaq təmirinə. Çıxardırsan, hə, tamam? Hə, tok olmasın da maşında ona görə. Nədən başlayırsan? Bu kabeli sökməkdən başlayırsan, hə? Söküm ki. Bu orijinal üstündə olan o kabeli biz çıxardırıq, çünki onda calaq var da yadınızdansa birinci hissədə. Onu çıxardırıq və yenisi ilə əvəzləyəcəyik. Yəni bütöv calaqsız. Ona görə tok itirmiş maşında. Avtomobilin gec-gec işə düşməsi, plus akkumulyator, təzə akkumulyator qoyulub, amma axıb gedib tok. Ona görə də yeni akkumulyator qoyacağıq, amma mənasız o kabeli dəyişməsə bilin ki, mənasız bir şeydir. Sonra bu səs boğucu görürsünüz, burada artıq çürüyüb. Bu buradan kəsiləcək, yenisi ilə əvəz olunacaq. Biri salamatdır, biri yaxşıdır. Baxar Rauf buna yenilər. 31 bakıdır bu. Nə qədər tutur bu? 30 litr tutar ya. Yox, çox tutur. 55-60 litr. Aa, uzundur, hə, bu tərəfə də olursun. Nazikdir, amma uzundur. Xamutlarla bağlanıb, hə, ora? Komalıyıq yanımızda, hə? Qolunu gətirin bunu. Qeyd, necəsən? O qədər. Bu qədər qalın olmağına ehtiyac var kabelin. Yəni, çox qalındır. Çox qalın ki, maşın kabeli var. Deyil. Maşın kabeli. Maşın kabeli. Biz bunu da yuxarı qaldıracaq da, bu belə sallanmasın. Haa. Burada, belə. O, əl eləcəyin tutrosu da. 6 metrə var. Maşın. Bu kabel. Kabel olan. Üçü də ağır bir kabeldir. Bu filtr də dəyişəcək, bundan görsünüz yenə yanacaq axır. Benzin axır burada. Ona görə təzyiq itirir, yəni avtomobil. Tap, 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 qaynət edirsən, xoddanmır. Geçir. Amma indi bir dəfə mən götürəcək. Çünki belə çox aşağı gəlir, belə qalır aşağıda. Clearance-dən tamamilə aşağı çıxır. Əslində bunu xamutla bağlayıb, amma bunu bağlamayıb, bağlamalıydılar. Dayan, bəlkə buradan massan kabeli gedir, yəni ləğv eləyib eləyib qalalım. Amma buna bağlama olar mı? Yox, yox. Yox, nəyə? Kabelin şeyinə bağlamda olmaz. Bəs nəyə bağlayacaqsan? Ayrıca, köşən. Yəni, bu xamut kimi şey göndəriyik, təmirdən. Reisinlə baxıb yaydım. Qanışdıq. Sən şimdi qutaranışımız ayrısı turmuzdanı baxacaq, hə bunu? Sürsən, basın. Aha. Üstümün aşağıdan basmaq, sanki ayırmağa da. Hə. Çəkilsin bu şeyi, tezən. Amasın. Bu qalırın hə, onun yerini dəyişib, yaxşı haraya fikirləşdim ki, onu qoymaq. Bunu qaldırdıq, burada dayandı da. Burada bir dənə yer var, əl çalmağa. Orada. O məsləhətdə şey. Ki, bu belə də hələ bir şey rahat olsun. Əslində, bu laxırxanada olmalıdır. Əslində, həmən onu görmüşəm hələ. Laxırxanada, yəni arxada olduğuna görə, yanına qoyub var. Məcbur o qoyamayınlar. Yaxşı, buradan bir yerdən qoyma olmaz. Ya buradan korpusdan, deyə buna bağlama olmaz. Aa, əl çatım olmalı üçün, əsləm acım. Ya da iyi bir qrup gibi qoyalım. Buralarda bir dən yeri. Bura aşağıda yük qoyulanda nəsə dəyib ona masanı buraxa bilək. Hə, yaxşı deyil. Bu basını qoşuldu. Bunu basa sanki. Aha. Belə bir qərar verdik ki, o masanı ümumiyyətlə baqajdan ləğv eləyək. Çünki narahatçılıq verir sahibinə. Gəlib buradan söndürmək və bu kartın altında qalır. Yəni, həmişə bunu açmaq, söndürmək, baqajı bağlamaq. Ən yaxşısı salonda bir dənə avtomatdır. Düymə qoyacaq orada. Avtomobildən düşüb gedərkən, yəni avtomobili yuxuya verərkən deyim. Söndürəcək və salon rahat şəkildə avtomobil bağlayıb gedə bilər. Ən rahat yolu salonda, ayaq altında bir gizli bir yerdə, yəni sekret kimi də, sekret olacaq orada, hə? Məlik.
İndi bilirəm, bunu yenə masanı verirsən akkumulyatora və salamda. Hə, indi ya. Amma ki, o sözü masurdan qırdanəndə tam başlıqda olacaq. Oldu. İndi ilə yarı olunacaqdır. Hə, qəşəng. İndi bunun ki, hələlik ki, kamaya qoşdum ki, biz başqa işlərimizi görək. Yaxşı, yaxşı, hamdır. Demə hansılar istati dəyişdi, kabeli dəyişdi altdan. Burdakı masa fiskatını ləğv elədi. Sabah avtomat alacaq, qoyacaq bura, orada da bir dənə düymə qoyacaq. Bizə rahatçılıq olacaq. Növbəti nədir? Bizə nə qalıb? Növbəti indi bir dənə maşını işə salırıq. Ha, yoxlaya da görə nədir vəziyyət? Bəli. Yaxşı. Dik. Daha sürətli qanət eləyirik. Birinci qovur. Hissəyiniz qovur. Bu startı görürsünüz ki, da sürətli fırladır motoru. Fermatordan mı? Yox. Prosedura. Halçalı fırlamalıdır. Bir də onun qaz pedalı çox zəifdir. Yarıdan sonra da. Yarıdan sonra ay sağ ol. Birincisi də verirsən çaşdırı dayanır. Hə. İti işləyir. O sönməyinin səbəbi və gecişə düşməyinin səbəbi görmüşdünüz o həmin o yanacaq boruları hamısı buraxır, filtr artıq abratka deyilər, abratın qayıtır. Yenidən bir də qovmaq üçün nasosun, əlavə vaxt lazım olur. Onu tamamilə ləğv eləyəcək, düzəldəcək o problemləri avtomobil kolaboratı işə düşəcək. Gəldik reləni dəyişməyə. Bu relənin belə xarab olmağı nəyə təsir eləyəcəkdir? Dinamo zərkə eləyəcək. Verməyəcəkdir. Sonra akkumulyatla götürürüz, ona görə. Dur bağlayıb ona. Bu təzəsidir, o köhnəsidir. Master. Kabel arası gedir, bağlanır, hə? Çeliz amok, hə? Bu hissəsiz amoka bağlanır. Yaman yaxın imiş ha. Yeni quraşdırdıq. Yanıb ki belə işləmir. Hangi şey gedir də içində? Üstü gedir. Orada işıq söndü artıq. Özəyətka var. Burada işıq var idi. Xarab idi deyənə qırmızı yanırdı. Artıq görürsüz sönüb. Geçəyim. Bu işlə həll olundu. Növbəti adımlar nədir gəlsin, mənikbər danışır onunla. Tixi də işləyir, maşını, rahat işləyir. İndi o yanacaq şlanqlarını düzəldəndən sonra bu işə düşmək. Dünyanın səmələ gəlib ki, relay burada olmamalıdır. Çünki cərəyan çox gəlir. O akkumulyator da ziyandı, bu lampalar da ziyandı. Olmaz, yeni bir relay qoymaq lazım bu maşını. Bunu hansından qoyacaqsan? Avtomobilin arxa görüntü güzgüsü yox idi qapılarında olandan. Belə bir güzgü aldı onun üçün. Dəmirlə sıxılır, şurupları var, amma altına rezin qoymaq lazımdır ki, korpusu yəni, boyaya ziyan verməsin. Qəşəncə güzgüdür. Nadir tapılan bir aksesuardır bu, çox nadir tapılır. Yəni, öz orijinalı budur, başqa yumru qoyurlar, armud deyilədi, armuda oxşayan budur. 21 qoyurlar, amma bizimin özünün orijinalı budur. Yəni, başqasını qoysaq, deyək ki, deşmək lazım idi, hə? Amma özünkü budur deyənə deşməyə ehtiyacı yoxdur, ancaq belə sıxmaq yolu ilə. Yaxşı, onu necə nizamlayacaqlar sürücü? Yuxarı aşağı çəkməklə, hə? Ha, mexaniki başa düşdüm. Sağ tərəfdə olmur, ancaq sürücü tərəfi sol tərəfdə olur. Sağ tərəfi qoymaq olur, amma şey göstərmir. Ha, görmürsən, hə? Hə, konstruksiya elədir ki, görməyə imkan verir. Görməyə imkan verir. Tək stoykat. Hə, stoykatdır onu. Burada sürücü ilə təması az olduğuna görə bunu tam görməyə imkan verir. Bunun düşmə ehtimalı var. Bapaq çıxanma olmur. Yaxşı bağlanıb, bəs yoxlayaq. Özü. Burcu seyir, dəmiri tərəf edir. Bizə salondan qaldı bir dənə siqnal düzətmək. Onu sona saxlaya bilərik, yoxsa zarı üstə işləsin sonra eləyək? Signalı. Hə. Signalı çox işimiz yoxdur. Hə, bəs sonra. Dədə baba suluyla, əlinə. Əl əməyini
istifadə edərək nizamladım. Görürsən, qapıları görürsən. Daha qapılar, qapının uçqasından plüsos, bir də şey. Şəhəydin. Haa, elə eləyiblər. Onu biz çevirəcəyik. Zavad. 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 Onun əslində siqnal YS Zavadskoy döyür, yanlandı. O, rulova hidraulik aldığına görə bura kömür qoyublar və bunu qıraqdan çəkdir. Zavadskoy amma ortadan şturvalın, yəni rulovanın şturvalın içindən şunur çıxır və burada bu mexanizm var, yəni bunu yığdır bura. Zavadskoyun da elə olur. Siqnalı çıxartdıq, keçib buyunuzu kimidir o. Futbol yarışlarında baş keçirdirlər, belə pivə də salırlar buradan içirlər papaqda və onlara oxşuyur. Qəribə bir siqnal formasıdır. Biri işləmir, mütləq təmir eləmək lazımdır. Çox da yayğın bir siqnal versiyası deyil. Dəhşət gür səsi var, o olmalıdır əslində, öz zavod siqnalı. Bizim də onu təmir edib, inşallah sabah bağlayacaq yerinə. Geri qalan işlərimizdən demək, əyləci bərpa eləməkdir. Yağın dəyişməkdir, hə, filtrin dəyişmək, benzin filtrini, şlanqları dəyişmək. Vəssalam, bu qədər. Zimin artıq siqnalı bu düymədən məhrum olundu. Öz stilistikası necə olmalıysa qaldı. Amma burada siqnalda bir dənə nüans var ki, tam ürəklə səs eləmir, boğulur sanki. Gəmi effekti verməlidir, ona görə siqnal da təmir eləyəcəyik. Yəni, istədiyimiz o səsi ala bilər, bu avtomobildə onun əzəməti həm də o səsindən də bilinsin. Sabah təmir eləyib, onu da qayıdacaq. Bir də qulansaq. Arada boğazında elə bir nəsə eləyir, sümük qalır. Sümüyü çıxartmalı lazım. Okey. Qəşin, növbəti iş bu idi avtomobildə. Vəssalam, görüşək. Növbəti gündəyik və Zimin bugün əyləclərini perikaçıq edirik, yağını dəyişirik. Digər işlərinə də baxacaq. Başlayalım. Qabağda Samat Armajeni var idi, usta o itdi. Samat Armajeni nə? Yox, Samat Armajeni, hə, itdi, o heç. Bir tormuz verəndə sağa çəkir maşın. Hə, hə, hə. Sağa niyə çəkir? Sağ tutub bıraxırdı, havası vardı yəni. Tuturdu, tutan kimi də bıraxırdı, ona görə çəkirdi maşını. Hə, aydın. Qaçaqda? Bas saxla. Bas saxla. Vəssalam. Vəssalam. Çox sağ olun. İndi keçirik avtomobilin yağını dəyişməyə. Yağını dəyişək, filtrini qoyaq. Təxt təzədə elə Almanın Mercedes-in özü üçün nəzərdə tutulmuş yağını təkəcəyik. Bura bir şey var mı ki? Yağ, damar, burası. Hə. O nəzərə alınmıyor. Buradan açılan kimi birbaşa təzliklə yağ tökülür bura. Hə, aydın. Qustar iş olmaq. Qustar, hə, ancaq. Bura qıf qoysaq da, qıfdan da yenə əyriyə olacaq, tökülməyəcək ora. Ona görə bu yağın axınını aşağıya doğru istiqamətləndirmək lazım. Işığı ustanın gözünə heç vaxt vurma, yaxşı. Səbirləşir. Rauf elə bu arada bu səs boğucunu çıxardıb kəsməlidir. Burada görürsün, deşiyi var da. Oradan o dəm qazları avtomobilə daxil olur, tam da çölə çıxa bilmir. Buradan kəsəcəksən, Rauf? Yoxsa oradan, buradan? Hə, dibindən buradan. Yeni bir boru qoyacaq ora. Bu biri salamatdır, hə? Bir dənə buna ehtiyac var.
da çox maraqlı bir üsul fikirləşdi. Birbaşa istiqamətləndirəcək yağın axınını aşağıya doğru. Avtomobilin yağı tam 1 il əvvəl dəyişdi. O müddətdən bu yana 1000 km-dən artıq sürülmüydü. Ümumiyyətlə, sürüldü, sürülmədi. O müddət ərzində qalan yağ mütləq dəyişilməli. 6 aydan bir yağ sürüldü, sürülmədi. Rəngi də çox qaraymış. Normaldır. Öyrə qalacaq. Qaraltı yoxdur. İyidə gəlir bundan. Yanır eyv. Orada da aktif qaramdır. Deyil. Kəsdin artıq, Rav. Deyirəm, kəsmək necə asandı, Rav. Qoydum laqımdan ağzına, dağıtda part. Bu çıxmadı, amma? Daş çatmadı, da kəsmək. Hə. Rav belə moşdun bir turba gətirib. Buradan yerləşdirəcəyik. Eyni ölçüdə olmaq üçün ayıf o birisini də açdı başlığın. Bir ölçüdə kəsəcək və yenidən bura qaynaq eləyəcək onu. O birisə çox nazikdir. Bu indi Allah bilir, nə vaxtda çürüyər, çürüməz. Çox moşdurmuş idi. Artıq əllə nə eləyir, hə? Bu nə idi, vatqatıb var? Vatqatıb var. Nazik, üst-üstünə var. Hə. Bu tam pütöv bir hissədir. Usta hələ süzülür. Buranın tarzını aşağı bıraxmalıyam. Filtr yuxarıda da xoğlu. Filtr yuxarıdan açmalıyam. Yaxşı. Yax filtri də çıxdı. Təmizdir. Təmizdir, hə. Yəqin, maşın nə sürülür ki? Onun görə tək təmizdir. Amma yenə də yağı dəyişirsənsə, bunu da mütləq şəkildə dəyişmək lazımdır da. Təzə bir maşın gəlib, onu da çəkəcəyik. BMW-dir, coupe. Maraqlı maşınlardandır. Bunda texniki məsələlər var ki, onları işləməliyik. Qulluq vaxtı gəlib artıq avtomobilin. Əgər sizin də hər hansı bir avtomobiliniz, ümumiyyətlə klasik, qeyri-klasik qulluğa ehtiyacı varsa, bizə müraciət edə bilərsiniz, unikal servisə. Qəşəng maşındır, yaxşı işləyiblər, yaxşı restorasiya ediblər. Biz tozlanıb, göz çoxdan da qalıb. Qapısında da səs var, o yağlayacı quruyub yəqin artıq çoxdan da qalmaq. Dərsi falan, hamısı yerində. Sükanı, ön tarifi də hamısı yaxşı vəziyyətdədir. Təmizləmək, yumaq və qulluq lazımdır. Avtopasos işləmir. İşləsə, usta nə deyir? Elektrik problemi orada təsir edir. Avtomobil uzun müddət qovursan, ondan sonra başlayır, işə düşür. Ona görə də həmin o elektrik problemi orada da özünü bir üzə verdi. Həmin bu elementdir, buna görə avtomobili qova-qova işə salırlar. Bax, bura elektrik cərəyan gəlmir. İndi araşdırıb tapmalıdır ki, ora haradan gəlir? Çünki avtomobilin öz mühəriki deyil deyə bu. Ştat yerlərində deyil. Kabellər falan. Onu indi magistral boyu haradan nə gəlib, axtarıb tapalım. Demək, cani tapıldı. Avtopasosun həmin o reləsi yanıb təəssüf ki. Daha bir əmmə çıxdı. Bu bizim vaxtımızı alır. Söz verdiyimiz vaxta kimi çatdırmalıyıq. Təcili detal alıb gəlinməlidir. Mən növbəti gündə siqnal artıq hazırda əlik bir yoxlayaq. Qulaqlarınızı tutun, indi güclü səs gəlir. Qabaqçıdan xəbərdar eləyirəm sizi.
Bunu bıraktım. Bunu bıraktım, okey. Yəni, əzizləcə, belə bir gür səs olur. Əslində bu olmalıdır ki, dünən gördünüz ki, yəni səs yox idi ortada. O deyil. Getdi bağlama yerinə. Bunu açmışsan da artıq. Bu şəkildə qoyaq da bura. Okay. Bu birbaşa ilə qanunun üstündən bura bağlanır, siqnalların olmalı olduğu yerə. Hə? Bu suya davamlı bir konstruksiyadır, yoxsa necə? Bu qabağında olur, belə çəkir. Yulanda eləyəndə bir problem olmur o, su dəyəndə? Yaxşı. İndi keçirik, demək, bu yanacaq borularının dəyişdirilməsinə. Təşkürəm açsın. O görürsün, onların hamısından yanacaq buraxır da, o da təzyiq itirir. Normal da buraxır. Üstü dağılmayacaq? Yox. Yüngülcə, belə bir... Bezdən sonra kaçış eləyəndə gəlir də, içəri. Bu abratqadır. Vay, vay, vay. Onu keçirdiblər onlara. İstanmışın yağışdan ne olur? O yüksək təzyiq yanırdı, yəni bəlkə dözmür. Ola bilər. Daş kimi. Daş kimi. Ha, keyfəsizdir. Hə, amut yaxşı sevilmir. Zeyidir. Şlaqları. Şlaqları, ha. Ona görə başlayınla bilir. Düz bakın girişi deyə ora. Vay, vay, vay. Elə bizim də İstanbuldan, İstanbuldan yağışdan nə qorxusu deyirlər. Biz də artıq tam benzinliyik. Bir gün evə gedəndə görürəm ki, benzin gəlir məndə. Ay, biz aparkada işləyirik. Haa, çatlayıblar da. Hə, bax, burada oynamalar, görürsünüz. Elastikliyi var bunda, amma bax... Yenə bir problemlə üzləşmişik. Oy, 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 oy. Burada bax, həmin calaq məsələsi, o belə calaq işlərinin olmağı çox pis şeydir də. Görün, kabel necə əriyib, dağılıb gedib də artıq. Korroziya, nə bilim, orada aksileniya, hər şey var. Ovulub gedir. Şey yaxındır, kollektora yaxındır. İsti də bura, hə? Haa, bəkətən çox olur. Olmasa yəqin şlanqı falan qoymaq olar da. Olar da. Oradan da nə istiliyi ayrılır ya oradan. Belə tok gedir. Ay, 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 ay. Təəssüf işimiz bununla əlaqəli biraz daha da uzanır. Ekstradan yəni bir neçə saatimizi da alacaq. Pay kalan, yəni belə olmazdı, belə olmazdı, belə olmazdı. Bunun yəni orijinal, düzgün keçidlə, elə bir şeylə yoxdur yəni bunu eləyiblər. İndi bu özü də əriyib. Əriyib, mən gördüm onu. Nəysə, neynəməliyik bunu? Qısa. Dəyişməliyik, tədəsəyəm. Assalamdan da xəbərdar eləyim. Belə əzizləcək, proses burada dayanır, yeni ehtiyac səsi lazım olacaq, bir daha da yəni biz dinamada sökməliyik. Daha bir ekstra iş çıxdı. Biz əslində düşünürdük ki, bugün bitirək elektrik işləyini tam, o əylət sisteminə və yanacaq sisteminə keçək. Yəni bu bitməmiş, onun keçməyin bir mənası olmayacaq. Hətta düşünürdük ki, kimyəvi təmizləmə deyilir, yəqin ki, bunu dalacaq olmaz. Avtomobil artıq texniki cəhətdən tam sazdır, işə yararlıdır, artıq problemləri qalmayıb və biz onu tam şəkildə kimyəvi təmizləmə eləyə bilərik. Daha sonra da cilalama işləri görüləcək, inşallah bu prosesləri də izləyin. Keçək proseslərə. Avtomobilim ilk gələn günü dediyim kimi salonunda arxa oturacaqlardı. Daha doğrusu 3 sıralı avtomobildir də. Bu əsas sərnişin oturacağı yox, bu köməkçi sərnişin oturacaqlarında gözü çiklənmə var və burada belə kiflər əmələ gəlib. Burada artıq proseslər gedib, vəziyyət gərginliyi görsə, sonra iş salıb, o oturacaqlara var. Düşünümdə bu xalçaları təmizlənməlidir, görsə, burada bir qarışıq rəngləri artıq alıb dəri. Bunları kimyəvi təmizləmə eləməliyik, prosesləri izləyə bilərsiniz. Başladıq biz.
cərrahiyyə əlcəklərimi də geyindim. Əsas istəyirəm avtomobilin içində olan o ayaq altları, baqajda olan ayaq altları, yəni xalça örtüklərini çıxardım, gətirək baxaq ki, nə vəziyyətdədirlər, nədən başlamalıyıq. Mən hətta şəfiq geyinmişəm bu gün, çünki avtomobilin salonu böyükdür. Bura gedib işləmək üçün məcbursan salona daxil olmağa. Demək, bizdə var bunlar. Apa. Əva kirlənmələri var. Daha yaxşı rəng alacaqlar inşallah işləyəndən sonra. Ön ayaq altlarda iki örtükdür. Bir xalçadır, bir də dəri. Xalça nisbətən təmiz qalıb, amma dəri tamamilə təmizlənməlidir. Altından müəyyən kabellər gedir. Bu da silərik. Bu izolyasiyadır. Buna toxunmaq olmaz. Buranı da elə üstündə eləmək lazımdır. Varamçı üstündə, bunun da üstündə. Taxta material istifadə olunub altından, çox da su vurma olmaz ona. Saat neçədir? Bir var, hə? Bir, hə, bir. Əla. Xeyri uğur olsun. Xalçaların əmizliyinə baxın. Düzdür, nəmdilər, nəm olmağın problemi deyil. Onu qurudacaq. Özlərinə gəldilər, həqiqətən təmizləndilər. Bət ayaq altı qəşəngdilər, təmiz oldular. Qapı kartlarını artıq keçmişəm. Bunları yavaş-yavaş eləyək. Çox da dərin burada çirklər yoxdur. Ancaq bu əl tutacaqlarındadır. Qalın kirlər bundaydı. Çirkli yeri, bu iki oturacaqdır, sərnişin oturacaqları bunlardır. İndi bunlardan başlamaq istəyirəm, buranın qapısını da açın, tam açıq qalsın, bir-bir başlayayım, bunları da köpüyləyim. Burada bir balaca çətinlik vardır, burada ləkə çoxdur, orada da ləkə çoxdur. Sən tam bitirdim, baxsa artıq burada nəticə məncə yaxşıdır. Yəni, məncə yaxşıdır, bayaqki izlər filan burada artıq yoxdur. Orada sadəcə buxardan istifadə etmişik, yəni su izləri var. Və salam, burada da ağ yerlər artıq burada da var. Arxa hissələri də təmizdir, bu hissələr təmizdir. Burada sadəcə kley izləri var və salam. Saraltı əgər gözünüzə görünərsə, onlar yəni, dərdə istifadə olunan kleylərdir. Baxaq. Nəzərə çatdırım bir daha. Bunlar nəm qalmayacaq avtomobildə. Biz inşallah bitirən kimi qurutmamadan salacaq avtomobilə və avtomobil tam şəkildə quruyacaq. Çünki buradan buxardan istifadə edirik, yəni artıq döşəmədə nəmlənmə var. O, narahatçılıq yaratmamalıdır sizdə. Belə. Və keçirik bu əsas arxa divana. Əsas arxa divanı eləyək və tavanda görürsünüz, belə kiçik-kiçik artıq proseslər gedirmiş. Yaxşı vaxtında tərpənmiş. Baxın, burada belə-belə şeylər var. Tavanı da tam şəkildə təmizləyəcəyik, tornadonla tozunu filan dağdacaqı, tozlarından çəkəcəyik. Tavanda elə də ağır, acınacaqlı bir şey yoxdur. Bir də avtomobil ümumiyyətlə salonu yaxşı vəziyyətdə idi. Bir bu oturacaqların yəni bu oturacaqlar ümumiyyətlə avtomobil saxlanarkən deyək ki, dayanacaqdır. Bu şəkildə açıq qalmalıdırlar bunlar. Sadə, bu şəkildə açıq qalmalıdırlar, onların təmasları olmamalıdır. Hissələri, burada da görürsünüz, belə qaralmalar var. Salon dərisindən işlənib onlar. Onları köpüləyirik. Fırçalayaq, daha sonra bir də buxarlayacağım. Yaxşı ki, buxar var, video ərzində nə qədər eşitmişsiniz yəqin bu sözü. Burada fırçalamaqla, yaxud bir az sərt fırçayla, eləməklə adətən getmir. Buxarı vuranda onu dağıdıb tökür.
Həm də temperatur var yenə. Onu aparır. İşlərimiz artıq yekunlaşır inşallah. Əzizlərcilər, videonu bəyəndinizsə like atmağı unutmayın. İstəsəniz də ki, komment də yaza bilərsiniz. Kommentlərə baxıram. Təəssüf ki, cavab verəmirəm, ancaq like qoyuram. İzləsəniz sevinərik. Çox sağ olun izlədiyiniz üçün. Çalışırıq, yeni-yeni proyektlər istəyəm. Çox maraqlı proyektlərimiz olacaq. Yaxın həftələrdə artıq başlayırıq. Bizim geriyə qalan avtomobillərimiz var ki, onları da artıq ehtiyat hissələrlə bağlı problemlərimiz var idi. Onları demək olar ki, təmin eləmişik. Çox yaxın vaxtlarda ən unikal avtomobilləri biz unikal servisdə mənim kanalımda Seyfa Qasımovda izləyə biləcəksiniz. Unikal servisində kanalını qoyuram. Ola bilir ki, mən paylaşmıram, amma unikaldan uşaqlar mütləq ki, maraqlı maşınları sizə çəkib göstərəcəklər. Avtomobilin arxasından tamamilə işimizi bitirmişik, tavanı da bitirdik. Ön oturacağı bitirmişik, o tərəf döşəməni bitirmişik. Qaldı ön torpeda və sükan. Bu sükanı çox xoşlayıram mən. Fil sümüyü deyirlər falan, amma fil sümüyünün aidiyyatı yoxdur. Bu sümüyə də heç bir aidiyyatı yoxdur. Amma burada belə kirlənmələr var falan. Peçsi də bu. Burada bir dənə gizli kül qabımız var. Onun içini falan hamısını köpükləyəcəyik. Buranı da yavaş-yavaş işləyək. Orada kirlər hop çıxdı. Bu siqnalımız işləmirdi artıq. Bərpa olunub. Həmin o gəmi siqnal. Çox ağır bir səsi var. Avtomobilin əzəmətinə uyğun da elə səs verir. Avtomobilin kimyəvi təmizləməsi bitdi, qoymuşuq qurutmaya, bir saat ərzində tam quruyacaq, suyu qalmayacaq, döşüməsində belə qalmayacaq, gedirik cilalamaya. Global elektrik işləri var idi avtomobildə. Deyək ki, işıqlandırma sistemi olsun, avtomobilin işə düşməyi ilə bağlı dinamadır, starterdir. Bunlar hamısı yenisi ilə əvəz olundu. Avtomobil cilalandı, kimyəvi təmizləmə olundu. Daha sonra yeni güzgü qoyuldu. İşıqlandırmada bax, bu maral yanmırdı, artıq yanır. İndi avtomobili işə salacaq, biz işıqlandırmanı sizə göstərəcəyik. Əyləc sistemi demək olar ki, işləmirdi. Yenidən əyləc sistemi bərpa olundu. Bir dənə maşının razvala getməlidir. İnşallah sabah sahibi özü aparacaq artıq razvala. Salonda ən bərbat hissə oturacaqlar idi, kiçik oturacaqlar. Onlar artıq bəmbəyazdır, onların qarşısı da artıq ağarıb. Siqnal yenidən təmir olundu. O iri bir siqnal var idi, o təmir olundu. Və bu dəqiqə avtomobil gəmi siqnalı kimi siqnallayır. Artıq gecə saatlardır, biz hələ indi işi bitirmişik, sabah səhər avtomobili təhvil verəcəyik. İşıqlarını da yandırın, bir baxın. Həmin o maralın içində də artıq işıq yanır. Mühərik yerində də təmir işıqı da yanır. Onların naqilləri çox bərbat vəziyyətdə idi. Bir-birinə o qədər calaq olunmuşdu ki, düzgün elektrik işləri görülməmişdi, yəni hamısı yanmışdı. Yəni, bilənlər bilir, massa yox idi heç nədə, hamısına yenidən massa verilir. Benzin sistemi bakdan mühərikə gələnə qədər filtrdir bərabər, hamısı yeniləndi. Axıtmalar var idi, benzin axırdı daimi. Artıq birbaşa yanacaq çənindən mühərikə qədər bütün sistem təmizdir. Dediyim kimi, əyləc sistemi yox idi avtomobildə. Avtomobildə bir də əyləcləyəndə gah sağ təkər tuturdu, gah sol təkər tuturdu, avtomobili sağa doğru çəkirdi. Ümumi support sistemində problem var idi, onların hamısı bloklanmışdı. Onlar da həll olundu. Artıq avtomobil öz halında, yəni hərəkət eləyib, ünvanına gedib çata biləcək. Bura evakuatorla gəlmişdi, artıq rahat şəkildə istədiyi ünvana çata bilər. Bir işə salın, baxaq, kolaborat. Bir dənə vurmaqla işə düşdü. Salon artıq tərtəmizdir, maşallah. Mebelləri falan hamısı işləndi. Küçələri içərdən, siqnal bir də vermək istəyirəm. Çox heyrətamiz bir siqnalı var bu maşının, maşallah. Artıq salonda çox əyləşə bilmərik. Bir sürücü oturacağında burada
əyləşirik və salam avtomobilin yerini dəyişməyə. Ümumi vəziyyət göz qabağındadır. Problemləri videonun əvvəlində görmüşdünüz, nələrdən ibarət idi. Bir ayaq altılarda məni qane eləməyən bax bu cızıqlar idi. Onlar təəssüf ki, artıq çox dərininə cızılır. Baxın, burada sürücü oturacağı, sürücü oturacağı tərəfdə də var. Onlar artıq bərpa oluna bilmir. Yəni, təmizlənərkən getmədilər. Yəni, dəri bərpa lazımdır bunlara. Avtomobil Mercedes mühəriki ilə təchiz olunub. Həmin o Cagitronic yanacaq nasosu ilə bərabər işləyir. Demək, bunun hava filtrinin altında yerləşir. Onun belə massası yox idi. Təəssüf ki, burada o qədər bərbad bir elektrik işi getmişdi ki, o da təmir olundu və avtomobildə massa puskaçil deyirlər, o baqajda idi, o artıq keçirildi. Baxın, göstərəcəm harada idi. Baqajda bu hissədə idi, akkumulyatorun yanında. Biz onu tamamilə ləğv elədik burdan və keçirtmişik salona. Salonda artıq gizli bir yerdədir, onun ancaq sürücünün məlumatı var. Avtomobili bir neçə vaxt yuxuya vermək istəyəndə söndürür və avtomobildə tam elektrik kəsilir. Kəsilir, beləcə bu artıq avtomatlaşdırılmışdır, yəni mexaniki bir şey deyil artıq. Tam mansir standart kimi düymə vasitəsilə söndürüləcək, düymə vasitəsilə də aktivləşdiriləcək. Eləşək, burada diz məsafəsi sürücüyün iş yerinə görə çox dardır. Deyək ki, sükan da dizə çox yaxındır. Burada əməliyyatları eləmə belə dar ərazidə baş verir. Ancaq sərnişin üçün kifayət qədər yer var, ön sərnişin üçün. Arxa sərnişin üçün isə nə qədər istəsə yer var. Çox gözəldir, avtomobildir. Burada balaca nəfəsliyimizi açaq. Açarkən də güzgüyə mani olur, amma öyrəşmək olur buna. Xoş gəldin. İndi neçə pilləli mexaniki sürətlər qutusu dəqiq bilmirəm. 4 pillə. Hal-hazırda əlimdə telefondan çalışacağam ki, bunu çıxardım servisdən. Çox çətindir. Avtomobil olduqca uzundur. Çəkişi dayandırmağa məcburam. Uzun müddət belə boylana-boylana... Yox, mən artıq nəfəsliyi bağlamalı olacağım. Hə. Burada bir dənə Cağ 24-də gəlib. Zavod. Təmiz zavoddur. Heç bir restorasiya falan iş görünmür maşın. Bir dənə yüngül altında xallanma var. Onu aradan qaldıracağıq. Gəlib onu çəkinir. Biz maşını aparırıq, razı olaq. Bildiyiniz kimi zavoddan bu avtomobildə sağ güzgü yoxdur. Arxa görüntü güzgüsü olmur. Bu nə zülümdür belə? Soruşsaz ki, niyə təhlükəsiz kəmərindən istifadə etmirəm? Çünki yoxdur. Burada ancaq və ancaq diqqətli təhlükəsiz idarə etmə lazımdır. Vəssalam. Deyək ki, yol patron xidmətli əməkdaş və sizi saxlasa, o artıq bilir ki, bu illərdə, avtomobillərdə təhlükəsiz kəmərləri nəzərə tutulmuyor. Ətrafda gözlər bizdədir. Bu avtomobili hər dəqiqə hərəkət haqqında görməyə öyrəşməyib insanlar. Belə vahiməli, cüssəli bir avtomobildir. İdarə etməkdir zövqəri. Düzdür, ağırdır maşın, amma əziyyətinə dəyər. Qaldı bu masif dairədə elə də sürətli olmayan avtomobili anidən tərpətmək. Tam boşalmanı gözləyəcək. Getdi. Deyək ki, gətirir razval avtomobili. Görək bu avtomobili ümumiyyətlə razval eləməyə bacaracaqlarmı? Ora girmək də bir hangi amələ. Və burada da olmadı. Axtarırıq. Köhnə dədə-baba razval lazımdır bizə. Bir neçə ustaya getirdiyi proqramı var. İzah eləməyə çalışırıq ki, bu zimdir. Ən böyük problem orada arxa qanadın təkərinin üzərindən düşməkdir. O aləti oraya yerləşdirmək olmur diskin üzərindən. Axtarışlar qarada. Bunun qarşısında baxsaq ki, nələr var. Burada deyək, amperaj, yağın təzyiqi, su və benzini göstərir. Sürücü üçün yalnız bir dənə belə dəstək var, bu da ancaq dövmə işıqlarını idarə etməsi üçündür. Qəza işıqları buradanı dartmaq yolu ilə bu tərzdə aktivləşir. Sürətlər paneli bu tərzdədir, odometri də göstərir. Görürsün, 2 dənə balaca ox işarəsi var, onlar da dövmə işıqlarını işarə verir. Sovet dövrünün radiosu və burada gizlədilmiş bir dənə külqabımız var. Tərzdə belə gizlədi, aşağısından basmaqla açılır. Burası böyük bir saat. Təbii ki, bura müasir səs sistemi quraşdırılıb. Hava ventləri belə idarə etməlidir, bu tərzdə bağlanırlar. Bardaçok isə minnacik bir dənə bardaçoklu var. Bardaçokun ölçüsünə baxsa, Çin ərazisi o qədər də böyük deyil. Arxa görüntü güzgüsü isə çox balacadır belə. Günlüklərə baxsa, günlüklər. Necədir? Xoşuna gəlir? Yes. Mən oturma yerim xoşuma gəlir. Və sükanın böyüklüyü belə qəribə gəlir. Sanki bir yük avtomobilini idarə edirsən. Əraziyə var nə qədər tutub bu. Amma bu müasir Bakı şəraitində güzgülərin olmamağı, sağ güzgünün olmamağı belə çəkildik bələdir. Yəni daima boylanmalısan da, sağa belə baxırsan, sola boylanırsan, çəkinlik törədir. Amma maşın özünü çox yaxşı aparır. Və kələkötür heç nə hiss olunmur, heç nə.
yollarımızda olan çukurlar bunun benzinine değil. Ağırlıktan hiss edə bilmirsən onu. Askı sistemi də qəşəng maşının. Bu maşını tanıyanlar bəlkə bir iki aksaqqal dişi keçirdi. Belə sağ ol elə əla göstərirlər ki, yəni bu maşınları onlar görüblər. İndi misal üçün çox gənc bunu tanımaz da. Elə mən də təzə-təzə tanıyıram bu maşını.